Gürcüstan parlamentinin keçmiş deputatı Qeyrət Qeyri-Hökumət Təşkilatının təsisçisi Zümrüd Qurbanlı Gürcüstan Dövlət Təhlükəsizliyi Xidmətinə çağrılıb. Qalanews.com saytı xəbər verir ki, Dövlət Təhlükəsizliyi Xidmətinin irqi diskriminasiya üzrə apardığı istintaq çərçivəsində sorğu-sual olunacaq. Zümrüd Qurbanlı bildirib ki, bəzi insanlar Kivomokartli bölgəsinə qeyri-sabitlik yaratmağa cəhd edirlər. Biz Gürcüstan azərbaycanlıları kiməsə siyasi maraqlarını dövlətin maraqlarından üstün tutmağa imkan verə bilmərik. Dövlət Təhlükəsizliyi Xidmətinə dindirilmiş üçün bir neçə azərbaycanlı ictimai fəal və din xadimi də dəvət olunub. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidməti mayın 30-da Kivomokartli və Kaxed bölgələrində azərbaycanlılara qarşı ayrı seçkiliklə bağlı istintaqa başlayıb. Zümrüd Qurbanlı 2000-2004-cü illərdə Gürcüstan parlamentinin üzvü olub.